İndi mən də düzdür, mənə deyirlər gel ver məhkəməyə və s. Məhkəməyə o halda verərəm ki, dövlətdə qanun olsun, qanunda da ki, güc olsun. Amma mən indi boş-boş gedim məhkəməyə. Məhkəmə də mənə görəcək. Noyabr ayında Gürcüstana getmək istəyən Əlizadə Rəşad gömrük keçid məntəqəsindən keçərkən məlum olmuşdur ki, vətəndaşın 393 min manat vergi borcu yaranıb. Rəşad deyir ki, onun adına Azərkom adlı qondarma şirkət açılıb və özünü də şirkətin direktoru kimi göstəriblər. İndi isə ölkəni tərk etmək istəyir. Lakin gömrükdən onu ölkə xaricinə buraxmırlar. Hər vaxtınız xeyir olsun. Salam əleyküm. Deməli, noyabr ayı idi. Mən Gürcüstana getmək istədim. Şey məni qoymadı, gömrük məni qoymadı. Ölkədən çıxmağıma qadağa qoyublarmış. Onun üçün məlumat da ala bilmədim ki, hara qoyub, kim qoyub, hansı əsasla qoyub. Hər yerə yazdım. Dövlətdə nə qədər orqan varsa, hamısına məlumat verdim ki, məni qoymurlar getməyə, amma ki, heç bir əsas göstərməyiblər ki, niyə qoymurlar və orada mənə məlumat verməyiblər ki, kim qoymur gedən. Uzun sözün qısası, oradan məlumat aldım ki, vergi qoyub o şeyi qadağana, məhkəmənin qərarı ilə. Mən olmadan məhkəmə qərar çıxardır ki, biz olsun Əlizadə Rəşadın 393 min manat vergiyə borcu olduğu üçün ölkəni tərk eləyə bilməz. Təzdən azad olmağı üçün, gelmək üçün bəs 393 min manatı ödəməlidir ki, yolu açılsın ki, gelsin. Həmən o 393 min manat da ki, Azavrakon firması var. Deyə onun borcudur və onu mənə yönəldiblər. Mən o firma ilə rəsmi olaraq heç bir alış-verişim olmayıb, anlaşmam olmayıb, ortada imzalarım olmayıb, o həmən o şirkətin hansı bankla işlədiyini tanımıram, bilmirəm, amma heç bir əsassız, faktsız, sübutsuz olaraq məni orada vergi eləyib təbii ki, öz işini rahatlamaq üçün məni orada direktor göstərib. Niyə? Çünki firmanın təsisçisini tapa bilmir. Onun üçün də ki, öz işini rahatlasın deyən mənim bütün elə çıxır ki, həyatımı qaraldıb da mənim bu. Mənim bütün işim, biznesim, ticarətim ilə bağlıdır, xaricdən. Mən özüm yük maşını sürürəm. Türkiyədən Tacikistana gəlirəm, amma mənim anlaşdığım müqavilələr körlənib, pozulub, cərimələr üstümə yüklənib. Niyə? Çünki səbəbkarı vergidir, məni qoymur gedəm.